baxışım tamam dəyişdi həyatı. Çalışırdım ki evimi belə təmir edeyim, filan şey filan yerdən alım, filan şey filan yerdən. Çox belə şan şöhrətə meyilliydim, ayağı yalın çıxa bildim. İndi baxışa düşdüm ki həyat mənası başqa şeylərdir. Xəbər verdiyimiz kimi Məşədi Dadaş Məscidinin imamı Hacı Şahin Həsənli vəfat edib. İlahiyatçı bugün səhər 5 radələrində Yasamal rayonunda yerləşən evində ürək tutmadan dünyasına dəyişib. O bugün dəfn ediləcək. Qafqaz Müsəlmanları İdarəsinin mətbuat xidmətinin rəhbəri Rəhimə Dadaşova bildirib ki, Hacı Şahinlə vida mərasimi uzun müddət fəaliyyət göstərdiyi Məşədi Dadaş Məscidində keçiriləcək. Rəhimə Dadaşovanın sözlərinə görə Hacı Şahin Həsənlinin dəfn yeri isə ailəsinin qərarına əsasən müəyyən ediləcək. Qeyd edək ki, 48 yaşlı Hacı Şahin Həsənli həmçinin Qafqaz Müsəlmanları İdarəsinin səlahiyyətli nümayəndəsi idi.